Naxçıvan Muxtar Respublikası Mədəniyyət Nazirliyi və Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun birgə təşkilatçılığı ilə Naxçıvan şəhəri Saat Meydanı Turistik İstirahət Mərkəzində konsert proqramı təşkil olunub. Konsert Naxçıvan Dövlət Filarmoniyasının rəqs qrupunun Ana Yurdum Yallısının ifası ilə başlayıb. Konsertdə həmçinin əməkdar artistlər Güryanax Fərzəliyeva, Azər Cəfərov və Naxçıvan Dövlət Filarmoniyasının solistləri yerli və xarici bəstəkarların əsərlərindən mahnılar səsləndiriblər. Konsertdə peşəkar musiqiçilərlə yanaşı gənclərdən ibarət qrup akustik, əcəmi instrumental ansambli Crazy Youngs qruplarının ifasında da musiqi nömrələri və rəqslər təqdim olunub. Hər kəs burada öz istedadlarını ortaya qoymağı bacarır. Kimisi öz oxuduğu mahnılarla, kimisi isə göstərdiyi rəqs nümayişləri ilə. Ümumiyyətlə, bu baxımdan gənclər hər zaman belə layihələrdə iştirak etməyi daha çox səy göstərir. Mən də həmçinin elə gənclərdən biriyəm. Onu da qeyd edək ki, gənclik səhnəsi layihəsi çərçivəsində keçirilən konsertin məqsədi gənc istedadların üzə çıxarılması, onların yaradıcılıq axtarışlarının, bilik və bacarıqlarının, əldə etdiyi nailiyyətlərində səylənməsi, yeni simaların aşkar olunaraq cəmiyyətə tanıdılması, gənclərin böyük səhnələrə inteqrasiyası üçün şərait yaratmaqdır. Günü-gündən daha da inkişaf edilməsinə, gəncliyin, Naxçıvan gəncliyinə böyük bir töhfədir. Və bunu da qeyd etmək istəyərdim ki, gənclik səhnəsi konsertinin digər konsertlərdən fərqi ondadır ki, burada peşəkarlarla yanaşı gənclər öz məharətini göstərir və məncə çox uğurlu bir addımdır. 2 saatdan artıq davam edən konsert Naxçıvan şəhər sakinlərinə və qonaqlara hoş şovqat bəxş edib. Şəhərimizdə bu günlərdə keçirilən şənlə konsertləri əlbəttə ki, gənc nəsli namun etdiyi kimi biz orta nəsil nümayəndələrində çox sevindirik. Əlbəttə ki, bu cür konsertlərdə biz iştirak edirik, daimi mütəmadi olaraq. Və həqiqətən də hər birimiz üçün çox sevindiricidir. Bugünkü konsert çox xoşumuza gəldi, çox ürəyimiz oldu. Şəxsən mən bu konsertə nəvələrimlə gəlmişəm, qızlarımla gəlmişəm. Çox razı qaldım. Xalqımız yaxşı istirahat edir, mədəni istirahat edir. Konsertdən zövq alırlar. Çox razıyıq. Nurlan Sadiqov, Xanım Rüstəmzadə, Nifti İbrahimov.